COVID-19 infeksiyasına yoluxma dinamikası nəzərə alınmaqla 2020-ci il 31 avqust saat 00-a dək sərtləşdirilmiş xüsusi karantin rejimi aşağıdakı şəhər və rayonlarda tətbiq olunacaq. Bakı, Cəlləbad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərləri və Abşeron, Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Salyan rayonları sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayonda aşağıdakı məhdudiyyətlər qüvvədədir. Həftə sonları qeyd olunan tarixlərdə bütün ictimai nəqliyyatın hərəkəti 8 avqust saat 00-dan 10 avqust saat 6:00-a dək, 15 avqust saat 00-dan 17 avqust saat 6:00-a dək, 22 avqust saat 00-dan 24 avqust saat 6:00-a dək, 29 avqust saat 00-dan 31 avqust saat 6:00-a dək. Mənbə oxu24.com saytından.